Salam uşaqlar, xoş gördük, dəyərli altılar. Bizim bugünkü mövzumuz Dünya Okeanı olanın tərkib hissələridir. Biz bu günləri Dünya Okeanından, onun tərkib hissələrindən danışacaq. Dünya Okeanından danışarkən Dünya Okeanı vahiddir və bunun vahidliyini Fermo Magella İlk Dünya Səyahəti 1519-22-ci illər Dünya Səyahəti edən zaman sübut elədi. Vahid Dünya Okeanı mövcuddur və onun 4 tərkib hissəsi var. Sakit okeyan. Yarısı doğru var. Yarım kürələr xəritəsində tərif çox olduğu için bilirsiniz ki, yarısı orada, yarısı burada olur. Atlantik okean, Hind okeanı və Şimal Buzlu okean. Sakit okean sahəsi 179,5 milyon kvadrat kilometrdir. Atlantik okeanın sahəsi 91,6 milyon kvadrat kilometrdir. Hind okeanı 71,13 milyon kvadrat kilometrdir. Şimal Buzlu okeanın sahəsi isə 14 milyon kvadrat kilometrdir. Və biz indi başlayıb bir-bir okeanlardan danışmağa. Birini başlayırıq sakit okean. Sahəsinə görə ən böyük okeandır. Deməli, Şimal Amerikanın, Cənubi Amerikanın, Antarktidanın, Avustraliyanın, Avrasiyanın sahilini yumadığı yeganə materik hansıdır? Afrika materikidir. Sakit okean. Ən böyük okeandır, ən dərin okeandır. Belə ki, çək buranı. Belə ki, ən dərin yeri haradır? Marian çökəkliyi. Baxın, Marian növü nə qədərdir? 11.022 metrdir. İkinci yerdə Atlantik okean durur. Atlantik okean ən uzun okeandır. Şimaldan cənubə doğru ən uzun məsafədə uzanan okeandır. Deməli, Avrasiyanın sahilini, Afrikanın sahilini, Şimal Amerikan sahilini, Cənubi Amerikan sahilini, Antarktidan sahilini yumadığı yeganə materik, sahilini yumadığı yeganə materik Avstraliya materikidir. Ən dərin yeri, gəl bura, Puerto Rico çökəkliyidir. Nə qədərdir? 8742 metrdir. Sahilində, daxilində sahilsiz dənizi olan Sarqas dənizi yerləşir. Sakit okeanda isə Filippin dənizi yerləşir. Burada ən böyük dəniz Sakit okeanda Filippin dənizidir. Üçüncü yerdə Hind okeanı durur. Hind okeanı Avrasiyanın sahilini yür, Afrikanın sahilini yür, Avustraliyanın sahilini yür, Antarktidan sahilini yür. Buradan isə Şimali Amerika və Cənubi Amerika materiklərinin sahilinə dəyir. Hind okeanda ən dərin yer, çək buranı, 7729 metr yava çökəkliyi və yaxud zon çökəkliyi. Sahilində dünyanın ən böyük yarımadası, Ərəbistan yarımadası yerləşir. Daxilində Qırmızı dəniz, dünyanın ən duzlu dənizi. 1 litr suyunda 42 promilli, yəni 42 qram duz var. Ən duzlu dənizi yerləşir. Ərəbistan dənizi buradadır, Bengal körfəzi və s. buradadır. Bunlardan növbəti indi sizə də danışacaq. Axırıncı yerdə Şimal Buzlu okeanı durur. Şimal Buzlu okeanı okeanların içərisində ən kiçik okeandır. Avrasiyanın və Şimal Amerika materikinin şimal sahillərini yür. Ən dərin yeri Qrenlandiya dənizidir. Burada düşməyib İslandiya adasından bu hissədədir. 5527 metrdir. Okeanların tərkib hissələrindən biri dənizlər, körfəzlər, boğazlardır. Biz danışaq dənizlərdən. Dənizlər nədir? Dənizlər okeanın bir hissəsi olub, ondan fərqlənən hissələrdir. Belə ki, bu suala biraz açıqlama verək. Məsələn, dənizlərdən danışarkən dənizləri biz 3 qrup ayıracaq mövqeyinə görə. Daxili dənizlər, kənar dənizlər, adalar arası dənizlər. Daxili dənizlər materiklərin daxili hissələrində yerləşən dənizlərdir. Belə ki, aralıq dənizi. Fikir verin, Avropa ilə, Avrasiya ilə Afrikanın sahilini yürür. Və yaxud da Qırmızı dəniz, Avrasiya ilə Afrikanın sahilini yürür, daxildə görsünüz. Və yaxud da burada Azov dənizi və yaxud burada Qara dəniz, Ecey dənizi, Adriatik, İon, Tirren, Liguria dənizi, Baltik dənizi və s. Bunlar necə dənizlərdir? Daxil dənizlərdir, yəni ki, materikin daxil hissələrində yerləşən dənizlərdir. Kənar dənizlər, materikin kənar hissəsində yerləşən dənizlərdir. Kənar dənizlərdən danışarkən qeyd eləyəcək Ərəbistan dənizi materikin kənar hissəsində yerləşir. Sarı dəniz materikin kənar hissəsində yerləşir. Oxud dənizi materikin kənar hissəsində yerləşir. Şərqi Çin dənizi materikin kənar hissəsində yerləşir. Bohort dənizi materikin kənar hissəsində yerləşir və s. Bunlar materiklərin kənar hissəsində yerləşən dənizlərdir uşaqlar. Bir də var ki, adalar arası dənizlər. Adalar arası dənizlər adalar əhatə olunan dənizlərdir. Baxın, ən çox Asiyanın bu hissəsindədir. Baxın, Yava dənizidir, Banda dənizidir, Sulawesi dənizidir və buradan İrlandiya dənizini xüsusilə qeyd etmək olar. Uşaqlar, biz nə dedik? Dedik dənizlər üç cür olur. Daxili dənizlər, kənar dənizlər, adalar arası dənizlər. Daxil dənizlər materiklərin daxil hissələrində yerləşdi. Kənar dənizlər materiklərin kənar hissələrində yerləşdi. Adalar arası dənizlər isə adalarla əhatə olunan dənizlərdir.
Aydın oldu. Dünya okeanının digər bir hissəsi körfəzlərdir. Körfəzlərə iki cür tərif verəcək. Körfəzlər dünya okeanının tərkib hissəsi olub, suyun quruya daha çox daxil olan hissəsinə deyilir. Baxın, sudu quruya daxil olub. Nədir? Deməli, bu nədir? Körfəzdir. Hansı körfəzdir? Bengal körfəzdir. Su quruya daha çox daxil olub. Oman körfəzi, İran körfəzi, Ədən körfəzi, Sidra körfəzi, Biskay körfəzi, gəldik Qvineya körfəzi. Karpentaria körfəzi, Böyük Avustralya körfəzi, gəldik buradan baxın, Bakbo körfəzi, Şilixov körfəzi, Anadır körfəzi, Meksika körfəzi, Hudzon körfəzi, Ungava körfəzi, Müqəddəs Lavrenti, Men, Fandi körfəzi, Amundsen körfəzi, Kaliforniya, Alyaska körfəzləri və s. Körfəzlərlə dənizlərin fərqi nədir? Diqqət edin, xəritəyə zəhmət olmasa. Baxın, Hindistan yarımadadır, düzdür. Hindistan yarımadasının şərqində Bengal körfəzi, qərbində Ərəbistan dənizi yerləşir. Ərəbistan dənizi kənar dənizdir. Amma onun dənizin okeandan astanalar, sualtı tirələr vasitəsilə sərhəddi nədir? Var. Amma körfəzin heç bir sərhəddi yoxdur. Ərəbistan dənizi fiziki kimyəvi xüsusiyyətinə görə Hind okeanından hansısa bir fərqi var. Amma Bengal körfəzinin heç bir fərqi yoxdur. Yəni biz okeanı necə təsəvvür eləyiriksə, okeandakı fiziki kimyəvi xüsusiyyətlər necədirsə, körfəzdə də elədir. Amma kənar dənizlərdə elə deyil. Kənar dənizlərin okeanla sərhəddi var. Kənar dənizlər fiziki kimyəvi xüsusiyyətinə görə okeanlardan fərqlənir. Dünya okeanının digər tərkib hissəsi isə boğazlardır. Boğazlar nəyə deyilir? İki quru sahəni ayıran, iki su sahəsini birləşdirən hissəyə boğaz deyilir. Diqqət edin. Deməli, boğaz nədir? Su hissəsidir. Bax, fikir verin. Dünyanın ən uzun boğazı. Mozambik boğazıdır. Diqqət edin. Bax, iki qurunu ayırdı. Madagaskar adasını Afrikadan ayırdı. Dünyanın ən enli boğazı Drake boğazıdır. Fikir verin. Cənubi Amerikanı Antarktidadan ayırdı Drake boğazı. Lakin iki qurunu ayırdı, deməli iki suyu birləşdirməlidir. Sakit okeanla Atlantik okeanı neynədir? Birləşdirdi. Şimali Amerikanı Avrasiyadır. Baxın bu. Şimali Amerikanı Avrasiyadan ayırır Bering boğazı. Deməli şimal buzlu okeanda Sakit okeanla neynir? Birləşdirir. Deməli boğaz nəyə deyildi? İki quru sahəni ayırıb iki su sahəsini birləşdirməsiyə boğaz deyildi. Gəlin digər boğazlara baxaq. Cəbəli Tarik boğazı. Avrasiyanı Afrikadan ayırdı, lakin Aralıq dənizini Atlantik okeanla neynədir? Birləşdirdi. Burada Babil-Məndəb boğazı var. Babil-Məndəb, bax görsünüz, Babil-Məndəb. Qırmızı dənizlə Ədən körfəzini neynədir? İki suyu birləşdirdi. Amma Ərəbistan yarımadasını Afrikadan ayırdı. Burada Torres boğazı var. Yeni Qvineya adasını Avustraliyadan ayırdı. Lakin Arafur dənizini Mərcan dənizi ilə birləşdirdi. Diqqət edin, burada Bass boğazı var. Avustraliyanı Tasmaniya adasından ayırdı. Lakin Hind okeanı ilə Sakit okeanı neynədir? Birləşdirdi. Və yaxud burada Tatar boğazı var. Diqqət edin, Oxot dənizi ilə Yapon dənizini neynədir? Birləşdirdi. Amma Saxalin adasını Rusiyada neynədir? Ayırdı uşaqlar. Mövzumuz bu qədər. Deməli, bir də qısa lakonik formada qaydaq. Dünya okeanı dedikdə 4 okean nəzərdə tutulur. Sakit okean, Atlantik okean, Hind okeanı, Şimal buzlu okean. Və okeanın tərkib hissələrindən biri dənizlərdir. 3 cür olur. Daxil dənizlər, daxildə yerləşir. Kənar dənizlər, materiklərin kənarında yerləşir. Adalar arası dənizlər isə adalarla əhatə olunan dənizlərdir. Dənizlərdən əlavə körfəzlər. Körfəzlər nədir? Okeanın suya suyun quruya daha çox daxil olan hissəsinə deyildi. Bir də var idi boğazlar. Nədir boğazlar? İki quru sahəni ayırıb, iki su sahəsini birləşdirən hissəyə boğazlar deyilir. Dərsi qəşəcəcə öyrənirsiniz, növbəti dəfə xəritə üzərində işləyəcəyik. Sağ olun.